videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Müasir qlobal maliyyə sistemi elə qurulub ki, böhranların hər hansı kataklizmləri zamanı yalnız iki aktiv həmişə bahalaşır. Publika az xəbər verir ki, bunu məşhur rusiyalı iqtisadçı Mikhail Xazin deyib. Onun sözlərinə görə, fəlakət nə qədər tez yaxınlaşsa, dolların və qızılın dəyəri bir o qədər sürətlə artır. Uzun 10 illiklər ərzində bu iki aktiv iqtisadi təhlükəsiz sığınacaq rolunu oynayıb və onların sahiblərinə böhranın uçurumunda sıfırdan pullarını saxlamaq imkanı verib. Ekspert qeyd edib. Xazinin fikrincə, dünyanın hazırki vəziyyəti elədir ki, hər an fəlakət baş verə bilər. Stat. Xüsusilə ABŞ maliyyə bazarı artıq çökməyə hazırdır. Dağılma, təbii fəlakət, pandemiya, müharibə və ya digər şok nəticəsində baş verə bilər. Statın sonu. Bu baxımdan mütəxəssis qənaət etmək və pul saxlamaq məqsədi ilə uzunmüddətli investisiyalar üçün dolları deyil, qızılı seçməyi tövsiyə edib. Xazinin fikrincə, bu Amerika valyutasının həqiqətən ilk vaxtlarda bahalaşa bilməsi ilə bağlıdır. O hesab edir ki, böhran illər boyu uzansa, qızıldan fərqli olaraq yenə də ucuzlaşmağa başlayacaq. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.